Yəni baba baxın vəziyyət budur. Bax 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 bax. Allah nə olur? Yazıq qara niyə çıxıb bunlara? Bax. Bax haqsız yerə dönəndə. Bax. Bu haqsızdır. Bax. Allah qara sizə nə oturmuşdur. Bax. Dubin qara. Uyda da qəşəngdir. Mən 3-ə görə dəymişəm. Bax, nətər, yəni bu təzyiq göstərirlər, baxın. Yəni elə bir terrorist. Yəni roşotkanın arxasında. Bir parçalayım. Yəni bu təzyiq var budur. Gördün az nəticəsini? Nəticəsini gördün? Gördün? Yəni bax baxın, yəni bax. Bu da siyasi çıxınacaq aldığımız Almanya, baxın. Doçun. Baxın, yəni bir nəfəri görün nə qədər insan tutur, bax. Bax. Yəni, Bayer torpağında Degündov, vəziyyət bax bu cürdür, yəni Azərbaycanlıları da tək yox, burdan imini bax, burdan hamısın. Şey deyirlər. Süver öldü. Biraz süver ne oldu? Sedat ne o? Hey! Başka! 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 Yani İtalyalılar bizi. Baba su vermeye de koymurlar, bakın. Yani bu Azərbaycanda burada hamısı oturaq aksiya, yani yolu bağlayır. Önce başka çare yoktu. Banfın müdürü gelmediği için yolu bağlayırlar. Yani bizim vatandaşımızı burada sırf öldürürler. Human hanımı burada öldürürler. Sebebdir baba budur. Sebebdir baba budur. Yani ki biz öz hakkımızı, öz hüququmuzu istiyoruz. Başka hiç. Heç bir kəs güc tətbiq eləmir, heç bir kəs heç eləmir, sadəcə oturaq aksiya. Başqa bir çarə yoxdur, sadəcə oturaq aksiya. Bax. Gəlməsə qurub damdan. Arkadaş, danışmaq lazımdır. Thank you.
keçin, keçin. Ram belə. Çox aç qoy. Mama! Mama! Baba, baba, go. Ay, sən öyrə yaxşı bayna. Qaralarsın. Sakit. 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 Qaç eve. Eve gəlmə bura. İtlər var. Gəlmə, gəlmə. Gəl Zeynəb burdan keç. Biz gedəm. Başın kimlə çəksin? Ayşə, sən niyə çəksən? Ver ona telefonu. Tutanlar insanlərində, ver ona. Serifin az edin, ona telefonu verdim. Video çəkəcəm. Sən də